Yeni nəsil printerlərdən hər iki printerimiz Cobralar hal-hazırda işləyir. Buna Cobra 2 Max sayılır, Anycubic firmasınındır. Burada Anycubic Cobra Max birinci nəsil. Biraz problemləri var, bunlar həll olunmalıdır, hələ ki yatır. Və bundan əvvəlki, yəni belə deyək də, ulu babaları Chiron, Anycubic Chiron printeridir. Yəni ən birinci böyük printerlərdə Anycubic şirkətində bu çıxıb. Ondan sonra bu çıxıb, ondan sonra isə Cobra 2 Max-lar çıxıb. Özəllikləri nədir? Bu daha sürəti aşağıdır və çap sahəsi 40-ın 40-adır. 40-40-40 hündürlüyündə. Bu isə ondan sonra gələn nəsildir. Bu deməli 40-ın 40-a 50-yədir artıq. Hündürlüyü 50 sm qaldırıblar. Və biraz sürəti daha çoxdur. Avtokalibrovkası zad belə şeylər var. Remenləri sıxmaq üçün şeylər zadlar var. Belə bir şeylər var. Və ən axırıncı nəsil olan bu dəqiqə Cobra 2 Max-lar həm sürətinə görə, həm dəmir reysdən olduğuna görə təkərlə yox. Təkər dəsin, amma dəmirləndir. Daha dəqiq çap eləyir, daha sürətli çap eləyir və daha ağıllıdır. İnternetdən через Wi-Fi ilə buna proqramı ötürürsən, artıq özü başlayır çap eləməyə. Həmçində bu. Bu da neçə ildir məndə yatıb qalmışdı elə. Hə deyirdim düzəldəcəm, axırı düzəltdim və hal-hazırda detal çap eləyirik. Belə normal işləyir də. İdarə eləyər. Normal işləyir. Yəni işlək bir printerdir, iş görür. Burada isə Creality firmasının Ender 5 Plus printeridir. Bunu da neçə vaxt işlətmirəm. Çünki çox səslidir və çox belə tüklənmə verir. Hələ də bunun dərdini tapa bilməmişik. BMG extruder da qoşduq. Yenə də tüklənməni çox verir. Çox güman ki, biz bunu direct extrudera çevirəcəyik. Yəni extruderi buradan çıxardıb baş nahiyəsinə qoyacağıq. Onsuz da sürətdə elə də bir fərq yoxdur. Yəni çox böyük fərq eləməyəcək. Bunun çap sahəsi 35-in 35-i 40 sm-yadır. Avtokalibrovkası var və belə deyək də touch screen deyirlər bunlara. Bu yəni bir növü barmaqlamağı yəni. Həmçində bunlar da olsa, hamısı elədir. Hamısı ekrandan işləyir.